vətənsevər əskərdir. Bizim əskərimiz humanist əskərdir. Bizim əskərimiz terrorist əskər deyil. Bayraq bizim üçün namus deməkdir. Bayraq bizim üçün şərəf deməkdir. Yenilməz Azərbaycan ordusu və hər zaman haqq yolunda olan Azərbaycan ordusu işğalda olan torpaqlarımızı bir-bir işğalçıdan azad edir. Əziz Füzulilər, gözünüz aydın olsun. Sizin kəndlərinizdən olan Qaradağlı kəndi, Füzulinin Xatımqulaq kəndi, Füzulinin Qarakollu kəndi işğaldan azad olub, gözünüz aydın. Ali Baş Komandanımızın dediyi kimi bu yol haqq yoludur. Alış ocağım mənim, yellən bayrağım mənim, oku dodağım mənim. Sən ey məhval geldi rəsim məhvərindən, ulu torpaq, ulu bayraq. Qalq, qalq, ulu bayraq.